Xeyir olsun sizin istirahət gününüz. Ötən həftə hansı hadisələrlə yadda qalıb səhiyyə aləmi, hansı xəstəliklərdən və müalicə üsullarından materiallar hazırlayıb bizim əməkdaşlarımız. Gəlin qısaca bir nəzərdən keçirək. Südü sevənlər, indi sizdən danışacağıq. Südün çox istehlak edilməsinin və sağlam sayılmasının altında yatan səbəb kimi kalsium ehtiyacı göstərilirdi. Bədənin xüsusilə sümüklərin sağlamlığı üçün əhəmiyyətli yeri olan kalsium qaynağı olaraq süd öndə gedən ad olmağı bacarır. Lakin pasterizə olunmuş süd proses zamanı kalsium strukturunu itirdiyi üçün bu fikrə yenidən baxmaq lazım olub. Məlum olub ki, pasterizə olunmuş süd sənayinin yüksək inkişaf etdiyi Amerikada süd istehlakı eyni dərəcədə yüksək deyil. Belə çıxır ki, quru südlər və pasterizə edilmiş südlərin içərisində kalsium yoxdur. Mən də bilmirəm cavabı. Gəlin birlikdə izləyək. Süd saxlanma şəraiti çox ciddi tədbirlər tələb edən qidadır. Mənfi temperaturda qısa müddətdə xarab ola bilər. Mütəxəssislər xəbərdarlıq edirlər. Uyğun olmayan temperaturda saxlanılan çiğ süddə mikroorqanizmlər inkişaf edə bilər. Bu isə öz növbəsində bəzi xəstəliklərə səbəb ola bilər. Xüsusilə bazarlarda çiğ şəkildə satılan südün temperaturu qoyulduğu qabın təmizliyi nəzərə alınmalıdır. Bundan əlavə heç kimə sirr deyil ki, südün yağlı görsənməsi üçün ona margarin və jelatin əlavə edərək tərkibi dəyişdirilir. Bununla yanaşı inəyin saxlandığı mühit sağlamlığı, qabla daşınması zamanı steril olmayan qablardan istifadə müxtəlif mikroorqanizmlərin inkişafı üçün şərait yaradır. Çiğ süd tezliklə heyvanın dərisi, sağma və daşıma avadanlığı, qablar, insanlar və müxtəlif digər mənbələrlə qarışan xəstəlik törədən mikrobları saxlamağa başlayır. Çiğ südün qaynadılması zamanı baş verən tərkibi itkilər idarə olunan istilik müalicəsi zamanı baş verən qida itkilərindən qat-qat ağırdır. Pasterizə edilmiş süd və uzun ömürlü süd arasındakı əsas fərqlər istilik müalicəsi şəraitindəki və qablaşdırılma texnikasından fərqdən irəli gəlir. Küçədən alınan süd mikroblardan təmizlənmək üçün 90-95 dərəcə istilikdə 10-15 dəqiqə qaynatmaq mikrobları öldürsə də, süd qaynadılanda onun qida dəyəri, xüsusən də vitaminləri 50-90% azalır. Təhlükəsiz şəraitdə küçə südündən götürülən mikroorqanizmlər vərəmə hamilə qadınlarda aşağı düşməyə, bağırsaqlarda ixsal xəstəliklərinin müxtəlif infeksiyalara səbəb olur. Mütəxəssislərin sözlərinə görə tifo və listerofiz kimi heyvan xəstəlikləri süd vasitəsilə heyvanlardan insanlara keçə bilər. Ümumiyyətlə süd və süd məhsullarının istehlakı gündə ən azı 2 stəkan olmalıdır. Hamilə və laktasiya dövründə olan qadınlar və yaşlılar gündə 3 stəkana qədər süd qəbul edə bilərlər. Uşaqlara gəlincə isə sümük inkişafı və kalsium balansı üçün süd istehlakı 2-3 stəkan olmalıdır. Südün təbii quruluşunda laktoza adlanan süd şəkəri var. Bu təbii şəkər nazik bağırsaqlarda laktaza fermenti tərəfindən parçalanır və bədəndən sorulur. İncə bağırsaqlarda laktaza fermentinin qeyri-kafi olması laktozanın parçalanmasının qarşısını alır. Nəticədə ixsal və qaz şişkinlik kimi həzm şikayətləri yaranır. Bu vəziyyətdə laktoza qarşı dözümsüzlük deyilir. Laktoza dözümsüzlüyü olan şəxslərin süd istehlakı şikayətlərini artırır. Buna görə də süd məhsulları və laktozası süd istehlak etmək lazımdır. Onlar pendir və qatıq kimi emal edilmiş süd məhsulları istehlak edə bilərlər. Qatıq da bəzi fərdlərdə şikayətləri artırdığı üçün laktozasız qatıqları üstünlük verə bilərlər. Süd və süd məhsulları istehlak etməsələr kifayət qədər kalsium ala bilməyəcəklər. Fərid Yusif, STV Xəbər. Günümüzdə narahat ayaq sindromundan bir çoxları, hətta deyim ki, uşaqlar və böyüklər də narahatlıq keçirirlər. Kimisi bunu revmatizma hesab edir, kimisi isə deyir ki, idmanla məşğul olmuşam, çox oturmuşam, çox yerimişəm. Yəni, bir xeyli özümüz üçün dırnaqarası bəhanələr tapmağa çalışırıq. Çünki xəstəliyi heç kim qəbul eləmək istəmir. Əslində isə bu, müalicəyə ehtiyacı olan bir sindromdur, qorxmağa ehtiyac yoxdur. Kimə müraciət edəcəyik ayaqlarımızı ağrıyanda? Sujetdən bilək. Yuxusuzluqdan əziyyət çəkənlərin sayı günümüzdə kifayət qədərdir. Bunun səbəbləri müxtəlif olsa da, nevroloq Aygün Məmmədovanın sözlərinə görə, narahat ayaq sindromu sıx rast gəlinən səbəblərdən biridir. Aparılan araşdırmalara görə, narahat ayaq sindromu əhali arasında 2-10% təşkil edir.
Əsasən baldır əzəllərində, barmaqlarda dartınmalar, qarışqa gəzməsi kimi hiss olunan bu sindrom hər yaşda, o cümlədən uşaqlarda da baş verə bilər. Xəstəlik kişilərə nisbətən qadınlarda daha çox rast gəlinir. Deməli, orqazmdə müəyyən metalların, elementlərin çaşmamazlığı deyil, əsas burada dəmirin çaşmamazlığıdır, maqneziumdur, vitamin B qrupasının çaşmamazlığıdır, amma buna şərait yaradan digər xəstəliklər var. Hansı ki, qalxanvari vəzi xəstəliklərdir, böyrəkli vəzi xəstəlikləridir, sonra reumatoid artritdir və digər degenerativ proseslərdir ki, ona görə də bu xəstəliyin aşkarlanması üçün beynin özünün degenerativ xəstəlikləri fonunda da yarana bilər. Hər tərəfli deməli müayinə olunmalıdır və müəyyən insanlar var ki, kofedən çox istifadə edirlər, alkoqoldan çox istifadə edirlər. Bunlar da həmin ayaqlarda neuropatik əlamətlər, yanğı, göynəmə hissi ilə yanaşı narahat ayaq sindromu da yarada bilirlər. Hamilə qadınlarda isə narahat ayaqlar sindromunun simptomları zamanla ağırlaşa bilər. Həkimin sözlərinə görə xəstəliyin simptomları ağırlaşdıqca ayaq əzəllərində, kiçik barmaqlarda reflektor vəziyyət yaranır. Belə ki, ayaq barmaqları yelpik kimi açılır və pəncə isə sanki bükülmüş vəziyyətinə alır. Bu vəziyyətdəki xəstə sonrakı etapda gün ərzində ayaqlarında narahatlıq və ağrılar hiss olunur. Təzik hissi, göynəmə, qarışqa gəzməsi hissi olur və xəstə yatağında ayaqlarını bir neçə dəfə açır, yumur, sonra ovuşdurur, sürtür, görür ki, yox, bu ağrılar keçmir, məcbur olur ki, gəzsin. Gəzəndən sonra bu ağrılar, bu narahatçılıqlar keçir və xəstə hər gün bu vəziyyətdə olduğu üçün bunda yuxu pozğunluğu yaranır. Bəzi insanlar vardır ki, bu problem daha da dərinləşir, hətta stulda uzun müddət oturub nəyəsə baxırsa və yaxud da oturubsa, hardasa bir məclisdədirsə, bir teatrda tamaşaya baxırsa, artıq o otura bilmir. Çünki həmin vəziyyətdə də ayaqlarda bu dediyimiz göynəmə, dartınma hissi yaranır, xəstəni bu ağrı incidir, ona görə də oturduğu yerdən qalxır və başlayır gəzməyə. Narahat ayaqlar sindromunu beyində dopamin səviyyəsini artıran və kalsium kanallarına təsir edən preparatlar, yuxu həbləri və müxtəlif opioidlər qəbul edilməsi ilə aradan qaldırmaq olar. Amma bu dərmanların yan təsirlərini də nəzərə alaraq həkim nəzarəti olmadan istifadə edilməsi qadağandır. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər. Azərbaycan Pediatrlar Cəmiyyətinin növbəti konfransı Lənkəranda baş tutub. Konfransda peyvəndin uşaqlar üçün əhəmiyyətlə, uşaqlarda vitamin və mineral çatışmazlığından danışılıb. Azərbaycan Pediatriya Cəmiyyəti növbəti regional konfransını Lənkəranda keçirib. Cənub bölgəsinin həkimlərinin iştirakı ilə təşkil olunan konfransda aktual mövzulara toxunulub. Əsasən sosial pediatriya, yəni peyvəndləmə ilə əlaqəli tərəddüdlər, vitamin çatışmazlıqları, mədə-bağırsaq infeksiyaları, ağciyər problemləri infeksiyaları, tənəffüs yolları infeksiyaları mövzuları müzakirə olunub. Məqsəd burada nədir? Bir, hər zaman regiondan həkimlər Bakıya gələ bilmir. Bu bir çətinlikdir onlar üçün və ona görə də biz istəyirik ki, lokal burada yerindəcə biz onlarla belə deyək də öz bilgilərimizi paylaşaq, onlardan bəzi şeylər öyrənək. İkinci tərəfdən bu bir növ birlikdir. Yəni pediatrlar uşaqlara daha yaxşı qayğı göstərsin deyə bir olmaları çox faydalıdır. İl ərzində dəyişmir. Bu illik Azərbaycan Pediatriya Cəmiyyətinin planına daxildir və o mövzular üzrə hal-hazırda əhatə olunan mövzular peyvəndlərlə əlaqəli. Bilirsiniz ki, regionlarda peyvəndləndirmə və peyvəndə qarşı olan valideynlər də var. Onun aktuallığını qeyd edib və həkimlərlə bərabər müzakirə eləmək. Ondan sonra vitaminlər, allergiyaya qarşı allergen uşaqlar, allergiyaya qarşı ola bilər müəyyən qida dəyişiklikləri nəzərdə tutulur, qeyd olunması. Ondan sonra üst tənəffüs yollarının, alt tənəffüs yollarının xəstəlikləri, bunlar hamısı mütəxəssislər tərəfindən deməli leksiyalar oxunur. Müzakirələr əsasında inək südü zülallarına allergiyası olan körpələrdə aminoturşu formalarının istifadəsi, allergik xəstəlikləri olan uşaqlarda kəskin respirator infeksiyaların müalicəsinin və profilaktikasının xüsusiyyətləri, qıcolmaya yanaşma, yuxarı-aşağı tənəffüs yollarının infeksiyaları mövzularında fikir mübadiləsi aparılıb.
Azərbaycan Pediatriya Cəmiyyəti olaraq bugün Lənkəran şəhərində xüsusilə uşaqlarımıza yanlış qoyulan bəzi diaqnozlar və bəzi xəstəliklərin müalicəsində müasir yanaşmalara yardımcı olmaq üçün bugün həkimlərimizin yanındayıq. Qıc olmalı uşağa, tənəffüs yolları infeksiyaları olan uşaqlara, ishallı uşaqlara yanaşma sahəsində və bəzi yanlış bilinən diaqnozlar, məsələn, timusun böyüməsi, kəllə daxili təzyiq kimi mövzularda həkimlərimizi müasir biliklərlə təmin etmək üçün bu konferans təşkil olunmuşdur. Həm uşaqlarımızın regionundan asılı olmayaraq, sosial-iqtisadi vəziyyətindən asılı olmayaraq, bütün sahələrdə düzgün müalicə alıb, düzgün qorunması baxımından həkimlərimizə faydalı olacağını ümid edirəm. Qeyd edək ki, müzakirələrin yekununda iştirakçılara sertifikatlar təqdim olunub. Növbəti ildə regional konferanslarının təşkilinin sayı artırılacağı, eləcə də Naxçıvan Muxtar Respublikasında keçiriləcəyi bildirilib. Qeyd edilək ki, bu ilin dekabr ayının 14-15-16-sında Azərbaycan Pediatriya Cəmiyyətinin 2-ci Milli Kongresi keçiriləcək. Kongresdə Beynəlxalq Pediatrlar Cəmiyyətinin sədri, Avropa Pediatrlar Akademiyasının sədri və Türkiyə Milli Pediatr Dərnəyindən Türk Pediatr qurumlarının professorları iştirak edəcək. Rövşən Mövlan, STV Xəbər. Şair deyir ki, bir cüt ulduz kimi onlar parıldayardı, gözlərim gözlərində işıldayardı. Onlar başqasına baxırlar indi, ah o gözlər, o gözlər indi kimindir. Bəli, o gözlər. Rəngləri, gözəllikləri, bəzən çirkinlikləri, bəzən gözəllikləri belə görmək üçün ən vacib orqanımızdır. Deyir ki, sən Leyliyə Məcnunun gözləri ilə bax. Deyəsən, çox oldu. Əlqərəz, gözlərin gözəl görünməsinin qayğısına qalmaq da lazımdır. Siz gözlərinizin sağlamlığı üçün nə eləyirsiniz? Heç nə? Elə deyəsən, mən də heç nə eləmirəm. Amma bu barədə əməkdaşımız Fərid Yusif danışacaq. Gəlin eşidək. Texnologiyanın inkişafı həyatımızı bir çox istiqamətlərdə asanlaşdırsa da, zərərsiz ötüşmədiyi dəqiqdir. İndi cəmi bir tıklama uzun məsafələrdə sifariş edə bilir, başqa qitələrdən xəbər tuta bilirik. Bütün bunlar gözəl və qürur vericidir. Amma nəzərə alsaq ki, bəzən saatlarla, hətta günlərlə TV, kompüter, planşet, telefon əlimizdən düşmür. O zaman xüsusilə göz sağlamlığımız barədə narahat olmağa dəyər. Mütəxəssislər gözlərin sağlamlığını qorumaq üçün düzgün və balanslı qidalanmanı da günlük rutinimizə daxil etməli olduğumuzu bildirirlər. Belə ki, vitaminlərlə zəngin qidaları mütəmadi istehlak etməklə göz xəstəliklərinin inkişafı riskini azaltmaq mümkündür. Bulanlıq görməyə səbəb olan katarakt da yaşla bağlı qlakoma, quru göz sindromu və ya el arasında toyuq körlüyü kimi tanınan xəstəliklərə qarşı yüksək vitamin dəyəri olan qidaların istehlakı olduqca faydalıdır. A vitamini göz sağlamlığı üçün vacibdir. Gözlərində problem olan insanlar daha çox tərkibində A vitamini olan qidalara üstünlük verməlidirlər. A vitamininin səviyyəsi aşağı olan insanlarda quru gözlərə, buynuz qışada çapıqlara, gecə körlüğünə və görmə itkisi kimi hallar baş verə bilər. Bəs A vitaminindən başqa digər hansı vitaminlər gözə faydalıdırlar? Sualının cavabını mütəxəssisdən eşidək. Bundan başqa gözə faydalı olan vitaminlər var ki, bunlar A, Y vitaminləridir, eyni zamanda omega turşularıdır və D vitamini də bunların sırasındadır və B qrup vitaminləri də gözə faydalı olan vitaminlər sırasındadır ki, tərkibində bu kimi qidalar olan vitaminlər olan qidaları qəbul etdikdə orqanizmdə təbii ki, gözlərimiz də digər orqanlarımız kimi faydalanacaq. Amma yaxşı olar ki, bu kimi vitamin və mineralları gündəlik müəyyən miqdarda qəbul etməliyik ki, bu da həmin qidaların gündəlik qida rasionumuzda olması vacibdir. Və bəzən insanlar deyir ki, sarı rəngli qidalar daha çox faydalıdır insan orqanizminə ki, buna kökdür, və yaxud portağaldır və yaxud da digər sarı rəngli meyvə tərəvəzlərdir. Bu zamanda mütləq şəkildə sadəcə rəngə deyil, mövsümü və yerli olmasına, təbii yetişməsinə diqqət etməliyik. Sağlam qidalanma üzrə ekspertin sözlərinə görə gözlərin sağlamlığı üçün yaxşı olar ki, gündəlik qida rasionuna yeməklə birlikdə meyvə tərəvəz də əlavə olunsun. Lakin meyvə tərəvəz qəbulu günün müəyyən saatlarında olmalıdır. Hər hansı bir meyvə tərəvəzi qəbul ediriksə, tərəvəzlərin meyvə ilə qəbul, yeməklə birlikdə qəbul olunması yol veriləndir. Əgər meyvədirsə, meyvəni yeməkdən öncə və yaxud yeməkdən bir saat yarım sonra qəbul etsək, bu zaman onun tərkibindəki vitamin və minerallar düzgün şəkildə parçalanaraq orqanizmə lazım olan şəkildə verilir.
Qeyd edək ki, göz sinir toxumasının bir növü olduğu üçün meydana gələn zədələr geri dönməzdir. Omega 3 xüsusilə uşaqlıqda beyin və göz inkişafı üçün vacibdir. Yaşlandıqca gözümüzdə qocalma, zərərli maddələrin yığılması və bir növ oksidləşmə və paslanma prosesi başlayır. Bu zaman yaşlı göz özünü qorumaq və funksiyalarını davam etdirmək üçün daha çox vitamin və minerallara ehtiyac duyur. Qeyd edək ki, ehtiyacımız olan omega 3 toyuq yumurtasının sarısından bütün növ balıq növlərində var. Bərit Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Az hərəkətlilik, yağ mübadiləsinin pozulması, piylənmə, şəkərli diabet damarların aterosklerozunun formalaşmasına səbəb olur. Piylənmə və şəkərli diabetdə bu ehtimal təəssüf ki, 5-7% daha artıqdır. Hipertoniya yüksək şəkər ürək xəstəliyinin yaranmasına birbaşa təsir edir. Bunu STB xəbər açıqlamasında kardioloq Aynur Əlizadə deyib. Həkimin sözlərinə görə şəkərli diabetdən əziyyət çəkən insanlar çox vaxt nə ağrı, nə də mikroinfarktını hiss etmir. Lakin şəkərli diabet olan şəxslərdə yüksək təzyiq hiss olunur. Bu səbəbdən xəstələrdə heç bir şikayət olmasa da, həkimə müraciət eyni zamanda evdə vaxtaşırı təzyiq yoxlamaq mütləqdir. Xəstəliyin müalicə prosesi hər bir fərdə uyğun aparılır. Həkimin sözlərinə görə xəstəlik kişilərdə və qadınlarda rast gəlmə tezliyi eynidir. Əvvəllər bu xəstəlikləri kişilərin və yaşlı insanların xəstəlikləri adlandırırdılar. Lakin qadınlarda klimaksdan sonraki dövrdə artıq rast gəlmə tezliyi kişilərdə və qadınlarda bərabərləşir və bir çox ürək xəstələrinin bir çox risk faktorları var ki, bunlardan ən başda gələnləri zərərli vərdişlərin olması, siqaret istifadəsi, alkoqol istifadəsi, energetik içkilərin istifadəsi, həmçinin düzgün olmayan qidalanma, az hərəkətli həyat tərzi, şəkərli diabetin olması, yüksək təzyiqin olması bunların hər biri bir risk faktorudur. Amma xüsusi təhlükəli risk faktorları şəkərli diabet və arterial hipertoniya bunlara çox ciddi diqqət etmək vacibdir. Çünki çox hallarda çox ciddi yanaşılmır. Bəzən pasientlər qeyd edir ki, biraz şəkər yüksəkliyim var, bir şey olmaz və yaxud təzyiqi çox yüksək rəqəmlərdə olan insanlar özünün yaxşı hiss etdiyini düşünür və orqanizmi zədələnmədiyini düşünür. Yəni, bu faktorlara ciddi fikir vermək lazımdır ki, damarın daxili qışası zədələnməsin və gələcəkdə çox ciddi fəsadlara gətirib çıxartmasın. Ateroskleroz xəstəliyindən danışan həkim onu da qeyd etdi ki, bu vaxt orqan və toxumalara qan axını məhdudlaşır. Baxmayaraq ki, ateroskleroz dedikdə ağla ən çox ürək problemləri gəlir, lakin bütün arteriyalara təsir edə bilir. Ateroskleroz vahid bir xəstəlik deyil, generalizə olunmuş bir prosesdir. Yəni, orqanizmdə həm ürək damarlarında, həm beyin damarlarında və digər orqanların damarlarında gedən bir prosesdir. Yəni, damarların tutulmasının zədələnməsini göstərən bir prosesdir. Ateroskleroz zamanı, yəni damarların daxili qışası zədələnir və həmin nahiyədə xolesterin digər maddələr toplanır və zamanla damarın gətirib tam tutulmasına çıxardır. Və bu bir neçə mərhələdən ibarət olur ki, bura ürəyin işemik xəstəliklərə aiddir ki, ürəyin işemik xəstəliklərinin də stenokardiya, miokard infarktına aiddir. Stenokardiya o deməkdir ki, ürək ağrıları müşahidə olunur və daha çox hərəkət vaxtı ürək ağrıları müşahidə olunur. Və əgər bu simptomlara fikir verilmirsə, müalicə alınmırsa, zamanla damarın tam tutulması baş verir ki, miokard infarktı baş verir. Yəni, ateroskleroz damarların daxili qışasının zədələnməsi, xolesterin toplanması, aterosklerotik plan əmələ gəlməsi prosesidir və nəticədə gedib xalq arasında deyildiyi kimi damar tutulması çox ciddi proseslərə gətirib çıxarda bilir. Ateroskleroz qarşısı alınan və müalicə oluna bilən bir vəziyyət. Bu xəstəlik mərhələli olaraq inkişaf edir. Yüngül gedişli arteriosklerozdan adətən əlamətlər olmur. Bəzən orqan və toxumalara yetərli miqdarda qan getməyəcək səviyyəyə qədər arteriyalarda daralma və tutulma olmadıqca arteriosklerozun əlamətləri zədələnən arteriyalardan asılı olaraq dəyişə bilər. Şahnum Qasımova, Tapdıq Afədoğlu, STV Xəbər. Növbəti materialımız isə düşünürəm ki, bütün evlərdə olan insanlara xasdır. Çünki ən azından evdə bir neçə stresdən əziyyət çəkən, antidepresantlardan istifadə edən insanlar var. Bəli, günümüzdə stres faktoru aktual məsələdir, danılmaz bir məsələdir. Antidepresantların fəsadlarından danışacaqlar növbəti materialda. Belə ki, çoxumuz həkim göstərişi olmadan antidepresantları əldə edirik. Müəyyən bir müddət istifadə edirik göstəriş olmadığı kimi qəbula, elə göstəriş olmadan da atırıq. Sonra deyirik ki, ya mənə təsir olmadı və yaxud da sən demə heç yaxşı bir şey deyilmiş.
Hər kəsin özünü kədərli və bədbəxt hiss etdiyi günlər ola bilər. Ancaq depressiya olan xəstələrdə bu kədər və depressiya hissi günlərlə, həftələrlə davam edir. Depressiya bəzi insanlar tərəfindən lazımınca qiymətləndirilsə də, cəmiyyətdə hər 10 nəfərdən biri həyatı boyu depressiya ilə yaşayır. Mütəxəssislər bildirir ki, 4-16 yaş arası uşaqlarda belə depressiya 4% nisbətində təsbit edilib. Təəssüf ki, son zamanlar depressiya halları baş verdikdə insanlar həkim göstərişi olmadan antidepressantlarda üst tuturlar. Nəzərə almaq lazımdır ki, bu dərmanların yan təsirləri də çoxdur. Ümumiyyətlə, antidepresanlar beyində serotonin kimi kimyəvi maddələrin səviyyəsini artıraraq işləyir. Qeyd olunan kimyəvi maddələr əhval ruhiyyəni yaxşılaşdıran təsirə malikdir. Antidepresan dərmanlar beyində göndərilən ağrı siqnallarını da azaldır. Bu səbəbdən xroniki ağrıların müalicəsində antidepresanlardan da istifadə edilir. Antidepresanlar depresiyanın səbəbini aradan qaldırmaq üçün psixoterapiya ilə birlikdə istifadə edilməlidir. Son vaxtlar antidepresantlar əhali tərəfindən çox miqdarda istifadə olunur. Buna təbii ki, səbəblər çoxdur. Təbii ki, bütün dərmanlarda olduğu kimi antidepresantların da yanaşı təsirləri var. Bu ola bilər ən çox geniş rast gəlinən ürək bulanma, qusma, mədə bağırsaq problemləri, yuxusuzluq ola bilər, cinsi istəksizlik, zəiflik və s. kimi yanaşı təsirləri də mövcuddur təbii ki, bütün dərmanlarda olduğu kimi. Unutmaq olmaz ki, dərmanı istifadə etməyə başlamazdan əvvəl içlik vəsiqəsi ilə tanış olmaq vacibdir. Bununla yanaşı qəbul etdiyimiz başqa dərmanlar varsa, bu barədə həkiminizi mütləq məlumatlandırmalısınız. Ümumiyyətcə, bütün dərmanlar, hətta vitaminlər belə həkim təyinatsız istifadə olunmamalıdır. Heç bir halda, heç bir dərman həkim təyinatı olmadan istifadə edilə bilməz. Həmçinin də belə ciddi dərmanlar, antidepresantlar kimi ciddi dərmanlar ələxsus istifadə olana bilməz həkim təyinatı olmadan. Təbii ki, bunun öz sxemləri var və yalnız nevroloq ya psixiatr tərəfindən yazıldığı halda, təyin olunduğu halda, o xüsusi sxemlə uzun müddətli təyin olunur. Belə bir yanlış fikir də var əhali arasındakı antidepresantlar asıllıq yaradır. Xeyr, antidepresantlar düzgün şəkildə həkim tərəfindən yazıldığında öyrəşmə yaratmaz, asıllıq yaratmaz. Ancaq o bu demək deyir ki, hamı özü öz başına bunu qəbul edə bilər. Təbii ki, buna öz konkret tibbi göstərişlər var və bu göstərişləri sadəcə nevroloq ya psixiatr təyin edə bilər. Qeyd edək ki, antidepresantların əksər yan təsirləri bir həftə istifadə sonra yox olur. Yan təsirləri çox şiddətlidirsə, həkimə məlumat vermək lazımdır. Səbuhi Mustafayev, Fərid Yusif, STV Xəbər. Beyin bütün orqan və sistemləri idarə edir. Bundandır ki, yəqin ki, beyində olan xəstəliklər birbaşa bütün orqan və idarə sisteminə təsir edir. İnsan sinir sistemində baş verən pozuntu və xəstəliklərə qarşı laqeydlik nümayiş etdirməməlidir qəti şəkildə. Belə ki, ciddi xəstəlik adi yorulmaqla səhv salına bilər. Bəs hansı simptomlar və ağrılar nevroloji xəstəliklərin əlamətləri ola bilər? Diqqət ekrana. Gərgin iş saatı, yorğunluq, yuxusuzluq bir çox insanlarda əsəb sinir sisteminin gərilməsinə səbəb olur. Bir çox hallarda bu insanlarda ürək getmə və ya sinir ağrıları yaranır. Ağrılar müxtəlif nahiyələrdə olsa da mütəxəssislər bildirir ki, bu kimi halların başlıca səbəbi nevroloji problemlərdir. Lakin təəssüflər olsun ki, əksər insanlar bunu nevroloji problemlə bağlı olduğunu gec bilir və ya qəbullanmaq istəmir. Səbəbi bilinməyən uzun müddətli baş ağrılar varsa, mütləq nevroloqa müraciət edilməlidir. Biz indi hal-hazırda elə bir yüksək ritmli həyat sürürük ki, hamımız kompüter əsrində yaşayırıq və həyat və iş rejimimiz olduqca intensivdir, sürətlidir və ona görə bu bir çox hallarda səbəb olur gərginliyə, ajitasiyaya, qorxu, həyəcan hisslərinə, yuxusuzluğa və s. kimi baş ağrılarına, baş gicələnmələrə və bu kimi simptomlar, əgər biz cavan nəsildən danışırıq, bu baş ağrısı, baş gicəllənmə, nəfəs çatışmamazlığı, əsəbilik, həyəcan, ağlağanlılıq, aqressivlik kimi şikayətlər ola bilər. Təəssüflər olsun ki, günümüzdə hələ də bu kimi xəstəlikləri ciddiyə almayıb da,
Adi əsəb sakitləşdirici dərmanlardan və ya ağrı kəsicilərdən istifadə edən insanların da sayı az deyil. Və ya sinir ağrısıdır, keçib gedər deyib yola verən insanlar bilməlidir ki, sinir ağrısı deyilən bir diaqnoz təsdiqləmək üçün ilk növbədə həmin nahiyədə sinirin kompresiyasiyasını dəqiqləşdirmək lazımdır. Yəni, bütün ağrıları sinir ağrısı kimi qəbul etmək olmaz. Məsələn, kürək nahiyəsində olan ağrı adətən bir neçə səbəbdən baş verir. Bunun üçün ilk növbədə ağciyərin müayinəsi aparılmalıdır. Ağciyərdə hər hansı patologiyanın olub-olmadığı aydınlaşmalıdır. Düzgün olmayan qeyri-korrekt doza seçilməsi olanda antidepresantlar və digər psixotrop dərmanlarda xüsusən orada xüsusən rezistentlik yarana bilər və artıq pasientimiz həkimə, mütəxəssisə düşəndə artıq onu korreksiya etmək çətin olur. Hansısa dərmana artıq pasient reaksiya vermir və o dəyişilməli olur. Daha ağır dərmanlar seçilməli olur. Ona görə çox tövsiyə edirik ki, ən həfif, ən zəif bir şikayət olduqda ilk olaraq nevroloqa müraciət etsinlər ki, düzgün ən zəif, ən az təhlükəli dərmandan başlayaq. Qeyd edək ki, nevroloji xəstəliklər zamanı əsas diqqət edilməli məqam yuxu sisteminin qaydasında olmasıdır. Yuxu davranış pozuntusu Parkinson xəstəliyi, demnisiya kimi xəstəliklərin ilkin göstəricisi ola bilər. Adətən bu yuxu pozulması Parkinson xəstəliyindən 10-15 il əvvəl yaranır. Nevroloqlar bildirir ki, xəstəliyin əsas səbəbi müxtəlif olsa da, sonradan baş verə biləcək ağırlaşmaları da aradan qaldıra bilərik və xəstəliyin simptomlarının geriyə inkişafına köməklik edə bilərik. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Bax belə, əsəb sisteminizi qaydasında saxlayırsınız. Heç bir şeyə əsəbləşməyin. Bilirəm, hər nə qədər biz rahatlıqla stressə girməyin desək belə, bizim özümüz də stresdə yaşayırıq. Amma həkim təyinatı olaraq antidepresantlardan və sakitləşdiricilərdən qəbul etmək düşünürəm ki, şəxsi fikrimdir, lazımdır. Çünki bir şeydir ki, düşünsək ki, bu stres faktorunun bizə bir xeyli mənfi təsirləri olacaq sağlamlığımızla bağlı, elə ondan sonra qoyub, həblər qəbul edeyim deyə düşünən insanlardanam mən. Özünüzə və yaxınlarınıza yaxşı baxın. Heç nədən asılı olmayaraq yaxşı istirahat edin, stresdən uzaq qalın. Görüşərik.